bu ailə bunu belə qısa müddətdə həll edə biləcək qurum deyil. Çünki avtobus parkının yenilənməsi dövlət səviyyəsində həllini tapmalıdır və bu uzun bir prosesdir. Hal-hazırda cəmi 2000 ədəd avtobus fəaliyyət göstərir, Bakı şəhərindən söhbət gedir. Bu avtobusların da minə yaxınını nazirlik və AYNƏ özü etiraf edir ki, istismara yararsız vəziyyətdədir. Niyə? Çünki il nisbətinə baxanda və digər problemləri götürəndə məlum olur ki, bu illərdir bu avtobus parkının yenilənməsi üçün ciddi adımlar atılmayıb. Avtobus parkının yenilənməsi üçün daşıyıcı kimi xidmət göstərən şirkətlərə böyük dəstək göstərilməyib və buna görə də bu istiqamətdə heç bir inkişaf getməyib. 4-5 il bundan əvvələ qədər avtobusların ölkəyə gətirilməsi sürətli şəkildə baş verirdi. Amma bu son dövrlər, xüsusən də bu pandemiyadan sonrakı müddətdə bununla bağlı biz ləngiməni ancaq görürük. Şirkətlər artıq barmaqla sayıla biləcək qədər avtobus gətirmək istəyirlər və yaxud ümumiyyətlə heç cəhd göstərmirlər buna. Çünki artıq bu sahədə onlara sərf edəcək işlər, proseslər baş vermir. Dünyada istənilən halda daşıyıcı şirkətlərə dövlət tərəfindən dotasiyalar olunur. Çünki bu, ictimai nəqliyyat sektoru belə yüksək gəlirli bir sahə deyil. Təcrübəyə baxırıq, görürük ki, həqiqətən bizdə bu dəstək məsələsi biraz arxa plandadır və yaxud da dəstək o səviyyədə güclü deyil. Dəstək olanda da elə şərtlər qoyulur ki, daşıyıcı şirkətlər bunu ala bilmirlər. Daşıyıcı şirkətlərin bugün əksəriyyəti əmək müqabiləsi və s. məsələlər üzərindən fəaliyyət göstərmir. Və yaxud da köhnə avtobuslarla fəaliyyət göstərir, orada hal-hazırda ödəniş kartla həyata keçirilə bilmir. O avtobuslar o qədər köhnə vəziyyətdədir ki, orada yəni validatoru quraşdırmaq mümkün deyil. Bugün Nazirlik özü də deyir ki, Bakıda mövcud olan avtobusların təxminən 2000 avtobusdan söhbət gedir. 400-ündə ümumiyyətlə validatoru qurmağa imkan yoxdur. Onu quraşdırsalar, avtobusa minib düşmək mümkün deyil. Çünki o avtobusun ömrü bitib artıq. Bu ildən başlanılır müəyyən addımların atılmasına. Azərbaycanda avtobus istehsalı yoxdur. Avtobus gətirilməsi üçün kifayət qədər sərt tələblər var. Sual yaranır ki, Azərbaycanda bu yoxdursa, bunun gətirilməsinə də ehtiyac varsa, bu qədər sərt tələblər niyə qoyulur? Gömrük rüsumları və s. məsələlər narahat edir sahibkar. 3 avtobusu gətirib gömrük rüsumlarını və digər xərclərini hesablayanda baxıb görürsən ki, adama güzəşt olsa 4-cü avtobusu gətirə bilərdi. Yəni o qiymətə 4 avtobus gətirə bilərdi. Amma ya olmadı bu.